Hansı ölçeydi? Hansı? Hansı ölçeydi? Hansı? Bəs ne səncəsirdi? Orada o köhnə yolla bir uşaq tələsirdi. Fikrimdən nə keçirdi? Nə tutmuşdu əlində? Nə vardı çiynindəki o nimdaş zəmbilində? Tanrı hardaydı onda? Ya xeyirxah mələklər? Bilirdilərmi bir gün ona nə deyəcəklər? Sonra güldü qəfildən. Bütün ağrısı keçdi. Ovcundasa soyulmuş, qəlbini gizləmişdi.